törətdiyi qətl hadisəsinə görə saxlanılan 1986-cı il təvəllüdlü Gəncə şəhər sakini Tuqay Gündüz oğlu Bayramov soyuqdan qızınmaq məqsədi ilə içki yoldaşını yandırdığını etiraf edib. Hadisə haqda oxu aza hüquq mühafizə orqanlarından məlumat verilib. Daha əvvəl verilən açıqlamada Başı şəhəri Nərmanov rayonu Nürəddin Süleymanov küçəsində aparılan tikinti çuxurundan Naxçıvan şəhərində qeydiyyatda olan 1964-cü il təvəllüdlü Adəm Qibləli oğlu Abdullayevin yanmış cəsədinin tapılması barədə məlumat verilmişdi. Meydin ekspertizası zamanı həkimlər çoxlu sayda bıçaq yaraları aşkar ediblər. İlkin məlumata əsasən qətl hadisəsi başqa ünvanda həyata keçirilib. Cinayətin iştirakçıları öldürülən şəxsi avtomobil vasitəsilə Nürəddin Süleymanov küçəsinə gətirərək tikinti aparılan ərazidə çuxur yerinə atıb hadisə yerindən uzaqlaşıblar. Bu barədə daha ətraflı məlumatı OxuAz saytından əldə edə bilərsiniz.